Ermənistanın Raparek nəşrinin yayımladığı məlumata görə, Gorbaçov qondarma Arsakın qondarma deputatları Şənbə günü İravanda nümayəndəlik işlərində ermənilərin Qarabağdan könüllü keçməsindən sonra qanunsuz qanunverici orqanlarının iş sesiyasını çağırıblar. Məlumatda bildirilir ki, separatçılar iclas haqda necə deyərlər, rəsmi məlumat verməyiblər. İclasda Azərbaycanda həbsdə olan üzdən İraq parlament sədri David İşxanyandan başqa bütün deputatlar iştirak edir. Spikeri Samvel Babayanın partiyasının üzvü sədri müavini Qacik Vaqus əvəzdir. Məlumata görə gündəliyə iki məsələ daxil edir. İki deputat isə necə deyərlər mandat alıb və and içib. İkinci məsələ isə qondarma arsaq məsələsi üzrə beynəlxalq komissiya yaradılması ilə bağlı olub. Həmin separatçı qurum beynəlxalq platformalarda arsaq məsələsini qaldıracaq və Qarabağa qayıdış məsələsi ilə məşğul olacaq. Komissiyaya arsaq deputatları da daxil edilib və yaxın vaxtlarda başqa adamlar da daxil olacaq deyə erməni nəşri bildirir. Qəzetin yazdığına görə erməni müxbirlər separatçı deputatlara zəng edərək iclas haqda məlumat almaq istəsələr də onların çoxu ya yoxa çıxıb, ya da digərləri tez telefonlarını qapadıb.